Aprel ayının 12-sində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sədrliyi ilə bu ilin birinci rübünün yekunlarına həsr olan müşavirə keçirilib. Cənab Prezident ilk olaraq Azərbaycanın ərazi bütövlüyünü bərpa etməklə yaratdığı yeni reallıqların beynəlxalq qurumlarda qəbul edildiyini vurğulayıb. Xüsusilə Şuşa şəhərində BMT xətti ilə keçirilən tədbirin önəmi, qoşulmama hərəkatının Azərbaycan sədrliyinin bir il daha da uzadıldığı, İslam Əməkdaşlıq Təşkilatı tərəfindən ölkəmizin mövqeyinin əks olunduğu qətnamələrin qəbul edildiyi, ATƏT-in yeni reallıqları tam olaraq dərk etdiyi və Minsk qrupu onun həmsədrlər formatının faktiki olaraq qeyri-funksional vəziyyətdə olduğu vurğulanmışdır. Cənab Prezident Minsk qrupuna alternativ olaraq ATƏT çərçivəsində vətəndaş cəmiyyətinin nümayəndələri, media nümayəndələri, digər ictimai rəyə təsir edə bilən şəxslərin iştirakı ilə görüşlər keçirilə biləcəyini və bunun Azərbaycan və Ermənistan əlaqələrini normallaşdırmaya xidmət edəcəyini vurğulanmışdır. Həmçinin Avropa İttifaqı ilə təmasların müharibədən sonra daha da intensiv xarakter aldığı qeyd olunmuşdur. Cənab Prezident 2-ci Dünya müharibəsindən sonra Avropanın dirçəlməsinə yardım edən ABŞ Marshall planını nümunə göstərərək qlobal təsisatları ölkəmizdəki yenidən qurma və bərpa işlərini dəstək göstərməyə və kili standartları kənara qoymağa səslənmişdir. O, həmçinin erməni işğalının və vəhşiliyinin heç vaxt unudulmayacağını, hərbi hazırlığının hər zaman ən üst səviyyədə saxlanılması üçün bu sahəyə geniş diqqət ayrılacağını, bu məqsədlə Türkiyə və İsrail şirkətləri ilə yeni böyük kontraktlar imzalandığını bildirmiş, eyni zamanda müharibədən sonra bölgədə sülhün bərqərar olması üçün Ermənistanı silahlandıran xarici dövlətlərə çağırış edərək Ermənistanın silahlandırılmasına son qoyulmasını tələb etmişdir. Müşavirədə həmçinin Azərbaycanın iqtisadi, ticari və maliyyə göstəricilərinin yüksəlməsi rəqəmlərlə qeyd edilmişdir. Xüsusilə diqqət çəkən məqam xarici ticarət dövriyyəmizin 60% artması ilə yanaşı, qeyri-neft iqtisadiyyatımızın da 10%-dən çox, qeyri-neft ixracımızın isə 45% artdığı vurğulanmışdır. Ümumi dövlət borcunun ÜDM faiz nisbətinin keçən ilin aprel ayı ilə müqayisədə 18%-dən azalaraq 12,5% təşkil etdiyi qeyd olunmuşdur. Avropa İttifaqının Azərbaycana 2 milyard avro məbləğində borcun bizə verilməsi barədə niyyətləri bildirilmişdir. Dünyada qlobal ərzaq qıtlığı probleminin yaşandığı bir dövründə bunun ölkəmizdə 18%-lik ərzaq inflyasiyasına səbəb olduğu, lakin bunun əhalinin gəlirlərinin 20% artması ilə kompensasiya oluna bildiyi vurğulanmışdır. Eyni zamanda sahibkarlara xüsusi subsidiyaların ayrıldığı, işğaldan azad edilmiş torpaqlarda əkin sahələrinin artırıldığı və prosesin daha da intensivləşdiyi, ərzaqlı buğda istehsalına xüsusi diqqətin artırılması gərəkliliyi qeyd olunmuşdur. Həmçinin torpaqlarımızın işğaldan azad edilməsi zamanı şəhid olanların ailə üzvləri, müharibə əlilləri və müharibə veteranları əhatə edən geniş sosial proqram, onlara evlərin verilməsi, sağlamlığının bərpası, sosial reabilitasiya və işsizlik proqramlarına cəlb olunmaları haqqında məlumat verilmişdir. Son olaraq, ermənilərin 30 ildə yaratdığı humanitar və ekoloji problemlər, o cümlədən Naxçıvanın uzun 10 illiklər boyu qazdan məhrum buraxılması, sadəcə torpaqların deyil, təbiətin işğal edilməsi fonunda çaylarımızın önünün ermənilər tərəfindən kəsilərək Azərbaycanda su çatışmamazlığına səbəb olması, Oxçu çay nümunəsində ekoloji terrorun həyata keçirildiyi qeyd edilmiş, eyni zamanda azad edilən Qarabağ və Şərqi Zəngəzurda yenidən qurma və bərpa işlərinin həyata keçirilməsi və qarşıdakı illərdə bu işlərin daha da artacağı vurğulanmışdır. Bu çərçivədə infrastrukturun, yolların bərpası, tunellərin, dəmir və avtomobil yollarının, körpülərin çəkilişi, yeni elektrik stansiyalarının, sosial, mədəni və turizm obyektlərinin inşası haqqında məlumat verilmişdir. Yerli sahibkarlar bu işlərə dəstək göstərməyə dəvət olunmuş, cənab prezident bunu həm də onların vətəndaşlıq borcu adlandırmışdır. Azad edilmiş bölgələrin potensialını, nəqliyyat yollarını nəzərə alaraq bura qoyulan hər bir manatın xeyir gətirəcəyi qeyd olunmuşdur. Beləliklə keçmiş məcburi köçkünləri qaytarmaq üçün kompleks tədbirlər görüldüyü və bizim istəklərimizə nail olacağımız vurğulanmışdır.